özündə daşıyarmı? İsim, yəni isim əvəz edildiyi isim bütün xüsusiyyətlərini daşıyır. Məsələn, deyirəm ki, birinci isim hallanır, elə. Gəlin indi bunları hallandıraq, hallanır. Məsələn, sənə, səndə, səndən, səni. Hallandıra bilərmi? Məsələn, səndə, səndən, səni və s. Hallandıra bildim. Gəlin görək mənsubiyyətə görə dəyişirmi? Bir sözü mənsubiyyətə görə dəyişir, necə dəyişir? Məsələn, mənim qələmim, sənin qələmin, onun qələmi deyirik. Mənim, mənim sənin, mənim oyun, mənim bizim, mənim sizin deyə bilərik. Xeyr. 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 Vəzifələri mənsubiyyətə görə dəyişmir. Həqiqi dərsə qoşulur. Dəyişmir. Şəxsə vəziyyətdə, düzdür, mən sizə qoşmanı keçməmişəm, belə bir şey var. İsim kimi qoşmalarla işlənir. Qoşmalarla işlənir. Məsələn, deyirəm ki, mənim üçün Bakıdan bura gəlmişdi, sənin üçün canını fəda etdim və s. Məsələn, mənim üçün. Mənim üçün, sənin üçün, sənə görə məsələn. Sənə görə, səndən başqa, buna əsasən və s. Sadəcə, burada niyə qoşmaların üzərində çox oynamıram? Mən sizə tam ümumiyyətcə qoşmanı keçməmişik deyə, ona görə çox da dərin getmək istəmirəm. Sadəcə bilin ki, isim kimi hallanır, mənsubiyyətə görə dəyişmir, qoşmalarla işlənir. Plus da ki, cəmlənmək məsələsi də, əslində bu da çox, nətər deyim, iki başlı bir məsələdir. Bunun tək tərəfi cəmlənmir, amma cəm tərəfi cəmlənir deyə isim kimi cəmlənir fikrini düzgün götürürlər. Cəmlənir. Bizlər, sizlər, onlar. Deyirik ki, isim kimi cəmlənir. Aydındır? Və quruluşuna gəldikdə isə şəxsə vəzifələrin quruluşu nə olacaq? Bir kökdən ibarətdir. Mən, sən, o, biz, siz, onlar. Bu nədir? Quruluşu sağ. Aydın oldu şəxsə vəziyi? Evet. Sualınız yoxsa digər ikincisiyə keçək? Keçək məmə. İkinci məmnun növümüz işarə əvəzlikləri. İşarə. İşarə əvəzlikləri hansılardır? O, bu, elə, belə, həmin. İndi tək-tək izah eləyəcəm ki, bunlarda hansının ikislərini əvəz edir. Birinci başlayırıq o, buldan. Qapım ağlıda zəhmət olmasa. Başım olsun. O, budan. O, bu əsasən sifəti əvəz edir. Əsasən sifəti. Bu, bəzən ismi də əvəz edir. İndi gəlin, baxaq. Məsələn, deyirəm ki, o adamdan xoşum gəlmir. Sual verək. Kimdən? Ya hansı adamdan? Hansı adamdan? O adamdan. Hansının hissəsinin sualını verdim? Sifətin. Sifətin. Demək, hansının hissəsini əvəz edir? Sifətin. Sifəti. Bax, onu yenə burada qoya bilərsən. Yəni, təkrar cümlə yazmağına ehtiyac yoxdur. Bu adamdan xoşum gəlmir. Yenə eyni şeydir. Hansı adamdan? Bu adamdan. Bu adamdan. Aydındır? Bəzən deyirəm ki, bu, bəzən ismi də əvəz edir. O da necə olur? İsmə aid şəkilçiləri qəbul edərsən. Məsələn, deyirəm ki, bunu qəbul edə bilmirəm. Sual verin. Nəyi? Nəyi? Nəyi qəbul edə bilmirəm? Bunu. Hansının hissəsinin sualıdır nə? İsmin. İsmin. Demək, hansının hissəsini əvəz edir? İsmi. İsim. Aydındır? Bəli. Gəlin, indi yazaq elə, belə əvəzliyini. Bax, o, bunu dedim. İndi keçirəm elə, beləyə. Elə, belə. Demək, sifəti də əvəz edər, zərfi də əvəz edər, bəzən ismi də əvəz edər. İndi baxaq görək, hansı hallarda sifəti əvəz edir? Vaxtımıza
ismi əvəz edir, hansı hallarda sifəti, hansı hallarda zərfi. Deyirəm ki, elə insanları görəndə cümlələ xəritə yazmıram, vaxtım getməsin. İnsanlıqdan soyuram. Sual verin. Hansı insanları? Necə insanları, hansı insanları, hansı? Hansının hissəsini əvəz eləmiş olur? Sifəti. Sifəti. Çünki yanındakı nədir? İsimdir. İsmin yanında işləndiyi üçün sifət əvəz elə. İndi gəlin bir dənə mənə yazın. Elə danışdı ki, bağım yarıldı. Sual verin. Necə danışdı? Necə danışdı? Zərfi əvəz eləyirsən. Necə danışdı? Yanındakının hissəsi hansıdır? Feil. Feil. Demək hansının hissəsini əvəz eləmiş olacaq? Zərfi. Zərfi. Bax yazıram. Necə danışdı? Bax yazdım. Necə danışdı? Feilə görə zərf əvəz etmiş olur. Feilə görə zərf yazıram, yəni zərf əvəz etmiş olur. Belədə də eyni şeydir ha. Yəni belə insanları görəndə sevinirəm və yaxud belə danışdı ki, bağrım yarıldı. Fərq eləmir. Yəni ikisi də eyni belə deyək də funksiyanı daşıyır. Gəldi indi bax sifəti əvəz elədim, zərfi də əvəz elədim. Gəldi indi ismi hansı hallarda əvəz edir. Ümumiyyətlə elə belə əvəzlikləri ismi ait şəkilçini qəbul edəndə ismi əvəz edə bilir. Durduq yerdə sadəcə elə sözünü yazıb yanına söz artırıb ismi əvəz elətdirə bilmərik. Məsələn, deyirəm ki, eləsinə sözüm yoxdur. Kimə? Eləsinə. Bəli. Kimə sözüm yoxdur? Eləsinə. Kimə sualına cavab verdiyinə görə hansının hissəsinin xüsusiyyətini daşıdır? İsim. İsmi. Aydındır? Bəli. Bir dənə qaldı demək, o bunu dedim, elə beləni dedim, qaldı həmin əvəzliyi. Həmin əvəzliyi də həm sifəti, bəzi hallarda sayı. Bəzi hallarda sayı. İndi baxaq, sifətdə vəziyyət eynidir. Məsələn, həmin gün, nə bilim, yenidən... Çox yorulmuşdum, nə bilim. Həmin günü yenidən doğmuş oldum. Sual verin. Hansı günü, həmin günü sifəti əvəz Yenə eləyirsən? sifətin sualına cavab verir və sifəti əvəz etmiş olur. Evet. İndi baxaq görək həmin nə zaman sayı əvəz eləmiş olur. Bax sizə konkret bir şey deyəcəm. Əgər həmin əvəzliyi sayı əvəz edirsə, mütləq şəkildə orada 2 cümlə olmalıdır. Sizə bir dənə cümlə verib deyə bilməz ki, burada sayı əvəz edir. Orada 2 cümlə olmalıdır. Bir cümlə tamamlanır. İkinci cümlə həmin cümlənin davamı kimi gəlir. Nə demək istəyir? Məsələn, deyirəm ki, Zərifə 4-cü sinifdə oxuyur. Nöqtə, davamında yazıram. Mirzə də həmin sinifdə oxuyur. Mirzə də həmin sinifdə oxuyur. Baxın, indi düşünərsiniz ki, həmin sinifdə, hansı sinifdə deyirsiniz, amma yox. Buradakı həmin sinif deyəndə mən neçənci sinifi nəzərdə tuturam? Hansı Yəni dördüncü sinif. Dördüncü sözünün yerinə qoymuşam. Bax, bu sözün yerinə qoymuşam deyə artıq həmin hansının hissəsi yerində işlənmiş oldu? sayı. Ay, sağ ol. Amma mənim əvəzlikdir də bu, yerində işlənir sadəcə. Konkret şəkildə adı dəyişmir. Bunun yenə də adı əvəzlikdir. Mən həmini görəndə, mən onu görəndə, bunu görəndə, eləni, beləni görəndə birbaşa deyəcəm ki, bu əvəzlikdir. Başqa ikinci bir adı yoxdur. Mənə deyə bilər ki, amma cümlədə hansının hissəsini əvəz edib, onda oje sizin dediyiniz. Hansının hissəsini əvəz edib deyirsə, hə, deyərsiz isimdir, sifətdir, saydır və s. Aydındır? Bəli, bəli. Bəli, müəllimə. Bunun quruluşu nədir? O, bu, elə, belə, həmin. Quruluşu nə olar? Sadə. Quruluşu da sadə, çünki bir kökdən ibarət. Gəldik təyin əvəzlik. Təyin əvəzlik əşyanı ümumi şəkildə təyin edən əvəzlikdir və hansılardır? Hər, bütün, filan, öz, eyni.